Ümumilikdə sizə deyim ki, 103 cinayət işi belə başlanmışdır və istintaq aparılmışdır və 300-dən artıq bilirsiniz ki, şəxslər də həmin cinayətlə törətmiş şəxslər axtarışa verilmişlər. Və indi də bildiyiniz kimi artıq həmin şəxslərdən əvvəlki dövrlərdə də həbs ikinci Qarabağ müharibəsi dövründə həbs olunanları oldu. Artıq bir çoxları barəsində məhkəmə hökmləri var və son zamanlar bilirsiniz ki, lokal antiterror tədbirlərindən sonra da artıq bu proses daha da sürətlənib.